Salam. Bildiyiniz kimi, 3-cü əsrdən başlayaraq Azərbaycanda quldarlığ cəmiyyətini feydalizm quruluşu əvəz etməyə başladı. Bu həmin dövr idi ki, Azərbaycanın şimal və cənub torpaqları İranda yaranmış Sasani lärl imperiyasının tərkibinə qatılmışdı. Bəs feydal münasibətləri Azərbaycan torpaqlarında necə inkişaf etmişdi? Azərbaycanda inkişaf edən feydal qaydalarının özünə məxsus xüsusiyyətləri nə idi? Bu vaxt Azərbaycan xalqının formalaşması prosesi hansı istiqamətdə cərayan edirdi? Azərbaycan əhalisinin dini görüşlərində hansı yenilik oldu? İndi gəlin bu və digər sualların cavablarını birlikdə tədqiq edək. Beləliklə, mövzumuz Azərbaycanda fəidal münasibətlərinin inkişafı. 6-cı əsirdə Azərbaycanda fəidal münasibətləri inkişaf edirdi. Kənd icmalarının torpaqları fəidaların əlinə keçir Torpaqsız qalan icma üzvləri aslı kəndlilərə çevrilirdilər. Bu dövrdə əsas torpaq sahibliyi formaları dastakert və xostak idi. Dastakert irsi torpaq sahibliyi, xostak isə hərbi xidmət əvəzində verilən şərti torpaq sahibliyi idi. Bu dövrdə Azərbaycanın cənubu, Adurbadaqan, Atrapati və şimalı Albaniya Sasan imperiyasının tərkibində idi. Ölkəmizdə feodal münasibətlərinin inkişafına Sasani şahı 1-ci Xosrovun islahatları da təsir göstərdi. O, sahibsiz torpaqları hərbiçilərə payladı. Vergi yığan məmurların özbaşınalığına son qoyuldu. Uşaqlar, qadınlar, qocalar, hərbiçilər, kahinlər, məmurlar can vergisindən azad edildilər. Beləliklə, göründüyü kimi, Azərbaycanda feodal münasibətlərinin inkişafı Bilovastə Sasani imperiyasının tarixi ilə bağlı olmuşdu. Azərbaycan da 3-cü əsrdən 19-cu əsrinin 2-ci yarısına qədər davam edən feyodalizm quruluşunun özünə məxsus cəhətləri var idi. Kəndlilər feydalardan şaxsan aslı deyildi. Feydallar xüsusi təsərrüfatatə malik deyildi. Bu xüsusiyyətlər eyni zamanda Azərbaycanda feydal münasibətlərinin inkişafını Qərbi Avropa ölkələrindən fərqləndirirdi. Avropada feyodal münasibətləri 5-ci əsrdən 17-ci əsrin ortalarına qədər davam etmişdi. Yəni Azərbaycanda feyodalizm daha tez yaranmış, ancaq gec başa çatmışdı. Kəndlilər təhkimlidir. Yəni feyodallardan şəxsən aslı idilər. Feyodalların burada xüsusi təsərrüfatı var idi. 6-cı-7-ci əsrlərdə Albaniya və Adurbadaqanda feyodal münasibətləri tədricən möhkəmlənirdi. Bu dövrdə Sasani hökmdarları öz mövqelərini möhkəmləndirmək və özlərinin etnik dayaq yaratmaq üçün Azərbaycanın şimal torpaqlarına fars dili tayfaları köçürüb məskunlaşdırırdılar. Sasani şahları Azərbaycanın Xəzər sahilı bölgələrində mövqelərini möhkəmləndirmək, şimaldan türk axınlarının önünü kəsmək məqsədi ilə burada qalalar və müdafiə divarları da inşa etdirirdilər. Elə təxminən 6-cı əsrin ortalarında Sasanilər Dərbənd keçidi üzərindəki nəzarəti daha da gücləndirmək burada 8 metr qalınlığında daş divarlar və bürclər inşa etdirdilər. Bununla da Böyük Qafqaz dağlarının zirvələrindən Xəzər dənizinin işərlərinə qədər uzanan və bizim günlərə qədər öz əzəməti ilə insanları heyran edən möhtəşəm Dərbənd səddi və dəmirqapı Dərbənd qalası yaradıldı. Erkən orta əsrlərdə ölkəmizə bir-birinin ardınca kütləvi axın etmiş türk tayfaları daha öncədən Azərbaycanda yaşayan türk tayfaları ilə qayınılıb qarışdılar. Türk dili bütün Azərbaycan əhalisi üçün vahid ünsiyyət vasitəsinə çevrildi. Dil birliyi yarandı. Vahid xalqın yaranması prosesi sürətləndi. Erkən orta əsrlərdə Hun, Basil, Bulqar, Sabir Xazar və digər türk tayfaları Dərbənd keçidindən cənuba yürüş edərək Azərbaycan torpaqlarında məskən saldılar. Sonrakı yüzilliklərdə ölkəmizdə qədimdən yaşamaqda olan yerli türk tayfaları ilə qaynayıb qarışdılar. Bu dövrdə Azərbaycanın şimalının və cənubunun vahid dövlətdə birləşdirilməsi də bu prosesə təsir göstərdi. Ölkəmizin bölgələri arasında əlaqələr yarandı. Etnik mədəni birliyin təşəkkülü baş verdi. Yadəllə işğallarına qarşı uzunmüddət ərzində birgə azadlıq mübarizəsi aparılması da bütün əhalinin sıx birləşməsinə, qaynıb qarışmasına, Azərbaycan xalqının təşəkkülünə şərait yaratdı. Bu dövrdə Azərbaycan mühitində Kitabidədə Qorqud dastanının yaradılması Azərbaycan türkçəsinin böyük inkişaf yolu keçdiyini göstərirdi. Biz bu gün böyük iftixarisi keçirdi. Çünki bizim Kitab-ı Dədəqor bud kimin böyük tarixi andırımız var. Bunu ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə 1998-ci ildə Kitab-ı Dədəqorqud dastanının yaradılmasının 1300 illiyinin qeyd edilməsi təsdiq edir. Kitab-ı Dədəqorqud dastanının Azərbaycan tarixi üçün əhəmiyyətini dəyərləndirməliyik. 7-ci əsrdə Azərbaycan türk ədəbi dilinin formalaşması başlandı. Azərbaycan ərazisində bu dövrdə əhalinin çoxu tanrıcılıq dininə sidayiş edirdi. Qədim türklərin tək Allahlı səmavi dini tanrıcılıq adlanırdı. Tanrıcılıq Azərbaycanın bütün vilayətlərində, xüsusən də düzən bölgələrində yayılmışdı. Sasani şahları Təbəət etdikləri ölkələrdə xristianlıq məsəbəbini təqib edir, atəşpərəstliyi ciddi cəhətlə yayırdılar. Yerli əhalinin tanrıçılıq dini inanclarını qoruyub saxlamaqda israrlı olması da xristianlığın yayılmasına və möhkəmlənməsinə imkan vermədi. Marağlıdır ki, Qafqazda ilk xristian məbədi Qarabağda, qədim türk tayfası olan sakların toplu halda yaşadığı Ərsaqda yaradılmışdı. Ərsaq Erkən orta əsrlərdə Qarabağın dağlıq hissəsi Saq Ərinin İgidinin adı ilə bağlı belə adlanırdı. Erməni işğalçıları qədim Azərbaycan torpağı olan Qarabağın dağlıq ərazilərinə sahib çıxmaq üçün Artsaq adını saxtalaşdırıb Artsaq kimi təqdim edirlər. Hazırda Xristian məbədlərimiz Erməni işğalı altındadır. Ermənilər bu məbədlərin üzərindəki kitabələri saxtalaşdırıb dünyaya Erməni abidəsi kimi təqdim edillər. Beləliklə, biz bugünkü dərsimizdə öyrəndik ki, 6-cı əsrdə Azərbaycan da feydal münasibətləri inkişaf edirdi. Azərbaycan bu dövrdə Sasanilər imperiyasının tərkibinə daxil idi. Bu dövrdə əsas torpaq sahibliyi formaları dastakert və xostak idi. 6-cı əsrin ortalarında Azərbaycanın şimal sərhədlərini möhkəmləndirməyə çalışan Sasanilər Dərbənd qalasını İnşait etmişdilər. Erkən orta əsrlərdə Hun, Basil, Bulqar, Sabir, Xəzər və digər türk tayfaları Dərbənd keçidindən cənuba yürüş edərək Azərbaycan torpaqlarında məskən saldılar. 7-ci əsrdə Azərbaycan türk ədəbi dilinin formalaşması başlandı. Qafqazda ilk Xristian məbədi Qarabağda qədim türk tayfası olan Sakların toplu halda yaşadığı Ərsaqda yaradılmışdır. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək.